yemeğinden yoktu. Anamın yemeğinden yoktu. Telemekanın en pozitif verilişi anamın yemeğinden yoktur artık efirdədir. Hoş gördük her birinizi. Herkes fərqli yemeğin, fərqli ləzzətin axtarışındadır. Ama ne olursa olsun, o ləzzəti o dadı heç zaman tapmayacaksınız. Ta o vaxta qədər ki, ana yemeği yemesiz. Vay o güne ki o yemeği tapmak ihtimaliniz qətiyyən olmasın. Heç bu günü heç kəsə də arzu etmirəm. Ama ne olursa olsun, elə hayatınızın sonuna kadar da bu sözü %100 deyəcəksiniz ki, o da yoxdur. Bəli, anamın yemeğinden yoxdur. Bugün qonaqlarımız kimlerdir, kimler? Sevilən aktyorlar, sevilən aktrisalar. Onları bir çox kanallarda, bir çox seriallarda görmüşsünüz. Onlar her birimiz için azizdir. Onların farklı obrazları olsa da onlar bizim için tekdir ve əvəz olunmazdır. Kimler gelirler bugün? Bizim qonaqlarımız, sevilen aktyorlar Elçin ve rəqiblərini hələ də bitirmə. Elçin Asiye ile birlikte gelsin. Hoş gördük Elçin. Hoş gördük Asya. Hoş gördük. Asya'nı herkes bütün seriallarda, bəzi seriallarımızda görüb, ama en çok sevilen serial var idi ki, Asya'nı daha çok oradan tanıdık ve oradan da daha çok sevdik. Hayat sənə qəlbəsən. Bəli. Hayatı canlandıran Asya. Elçin, sənə də çok hoş gördük. Hoş gördük. Yemeklə mətbəxtarın necədir? Mətbəxlə ən azından onu bilməlisən. 6 il ondan qabaq qonağın olmuşam verilişində. Mən sənin əlinin dadına, duzuna bəli, belədəm, ləziz dad verilişində qonaq olmuşdun, hətta qalib olmuşdun. Qalib olmuşdum, bəli. Nə azına çox 500 manatda pul qazanmışdın. Allah bərəkət versin. İndi bugün necə, qalib olmağa... Əlbəttə qalib olmağa gəlmişikdir. Yəqin ki, amma rəqibin də elə belə zəif rəqiblər deyil o. Tanıdığımız adamlardır. Belədik. O zaman qoy onları da dəvət edək bura. Güney xanımla Vüqar. Hoş gördük. Hoş gördük Güney xanım. Buyurun. Təqib komanda bu yana. Hoş gördük. Vüqar, yemeğin aranı necədir? Sözün açığı, evdə tək olanda az qalmağı qoymuram özümə. Yəni ki, kökünü sudan çıxarda bilirsən. Güney sən necədir? Aç qalsam belə durub qızdırmağa belə ərinirəm. Ohooo! Bəli. Bəxtimiz gətirir bunu. Ayşe, sənin necə yemək pişirməyin aranı neçədir? Yemək pişirməyi bacarıram, amma çoxdan da vaxt olmadığına görə biraz pişirəm. Mətbəxə keçmirsən, hə? Bizim vaxtımız var da. Bizim vaxtımız. Gəlin, bəkər insanlar. Hər zaman, əgər xanımlar varsa, bəylər heç vaxt mətbəxə, mətbəxdə, yəni, bəylər heç vaxt göstəriş vermirlər. Hər zaman bəylər özləri pişirirlər. Amma bugün mən istəyirəm biraz dəyişək qaydaları. Bəylər göstəriş versin, xanımlarsa bişirsin. Super! Nə deyirsiniz? Allah sənə! Səs çoxluğu ilə 3 nəfər buna səs verir. Ona görə də xanımlar bugün yemək bişirəcək. Baba heç mənim alın deyək. Birdən belə dedik ki, qoy xanımlar yemək bişirsin. Madəm ki, onlar bacarmırlar, bizə bacarmayanlar lazımdır. Bu onlar üçün gözəl sürpriz oldu. Gözəl, çox gözəl. Amma indi birinci kimdən başlayaq? Siz əyləşin, istirahat edin. Güney birdən belə bu stres oldu. Yemək, mətbəx! Biz orada məşq edirik. Özümü hazırlamışdım. Nəvatom məşq edirik. Deyəcəm, ged onu gətir, bunu gətir. Nə var ki, siz onu bişirməkdir Güney. Buyurun, eyləşin orada. Biz isə keçirik mətbəxə. Elçin, burada qardaş, buyur. Sənin yerin orada, orada dayan. Biz isə Asiya ilə keçirik mətbəxə. Doğrudan bana haberim yoxdur, burada nə var, nə yox, hər dəfə özümü qoyuram. Amma bu dəfə Sevinç xanım özü seçib ki, mən bunu qoymaq istəyirəm. Gələk görək, bu nədir? 3, 2, 1... Qara nədir? Haa, gavalı. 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 Oyla, nə eləmək var? Qara gavalı ilə nə eləmək var? Oyla, küftə, ancaq. Salat eləmək olardı ancaq. Salat eləmək istəyirəm, sənə doğramazsın. Salat eləmək olardı, olmaz yox. Salat eləyəcəm. Fikirləşdim. Hazırlıqsa, bir dəqiqə vaxtınız var. Bir dəqiqə ərzində hansı ingredientlər yığılsa, o ingredientlər əsasında yemək hazırlanacaq. Nəzərinizə çatdırım ki, ingredient sayı nə qədər çox olsa, hazırlanma vaxtı da o qədər çox olacaq. Yəni, bu sizdən asıdır. Hazırıq? Mən deyirəm ona, o deyir mənə. Siz deyirsiniz, o götürür. Mən götürəcəm. Mən nə bilmək lazımdır. Deməli, bir dəqiqə vaxt getdi.
Qaç tez. Bir mən. Ay, qaç tez. Hanı. Hərəsindən bir dənə götür, o bu səni qarışdırma. İş arasında da ki, nədənsə hər kəs ora gedəndə birinci soğanla kartofdan başlayır. Sevinir ona bax. Niyə mən soğanla kartof? Bəlkə də daha çox bu onlar üçün rahatdır. Yo, olmaz. Tezlə vaxt getdi. Buyurun. Dur. Hələ duz var, hələ istiyot var, hələ yağ var. Aha! Gəl o. Pomidor. Başqa nə qaldı? Başqa, başqa. Sonra nədir, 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 nədir? Tez. Vaxt bitir, 25 saniyə. Biber, biber nə gözür orada? Dur ya. Hanı ya hardadır? 19 saniyə. Getdi. Gəl. Dey, burada. Tez. Götürdü, oldu da, gördü qırağı. Yağ, əla. Sonra başqa nə lazım idi? Limon götürəcəksən, limon. Toyuğun filesi 5 saniyə qaldı. 4, 3, 2, 1, stop. Alındı, yox. Vaxt bitdi. Bəsdir. Vaxt bitdi. Toyuğun filesi əladır. Amma gecikmisən, ha? Amma gecikdi də. Yəni o vaxt... tamamdır deyildiyi andan sənə lazımdır qasıb ora qoyasın. Heç nə artıq sayılmır. İndi toyuq filesiz hardısı yola vermək olar. Onu gətirib ora qoymaq olmazdı. Yox, yalnız ora gətirməlidir. Toyuq filesiz hardısı yola vermək olar. Amma duzsuz, istiyotsuz yeməyin nə ləzzəti? Sənə dedim limon götür, ən azından duzu basırıq. Limonla, hə, bir bazı hardısı duzur. Mən belə dönə bilim. Bahadır, amma buna çox vaxt verməyəcək Füqar Şəfiyev. Füqar Şəfiyev deyir ki, cəmi cümlətani bu yeməyə 16 dəqiqə vaxt verə bilərəm. 16 dəqiqə eləyərik, də biz onu yavaş-yavaş doğrayarıq belə. Baxmaz, 16 dəqiqə vaxt var, 16 dəqiqəyə. Başlayaq, yoxsa yox? Başlayaq. Başladıq. Qazan. Vaxt getdi, düyməciyi basandan sonra. Hə, düyməyi basın sonra. Düyməciyi basanda da vaxt 2 dəfə tez gedir. Deyəsən, burda. Basım. Basım, gələ bilərsən, amma vaxt çox tez gedir. Şey eləmək üçün... Pişirmək üçün qazan hamısı burdadır. Anzı ürəyinizi götürə bilərsən. Hadi, yanım, toyuq. Hala, toyuq. Toyuq burda. Çox gedir. Aha, o qazan üstə. Yaxşı, götür onu. Ondan istifadə elə. Karacanın qazanından. Duz, mən dediyim, demişəmsə, bunu verəcəm. Elçin, ən yaxşı yerdə qayıtsın yaxşı. 15 dəqiqədir, vaxt çox tez gedir. 1-2 təcək. Təmizlik də vacibdir. Mütləqdir. Amma Asiya ona diqqət edir. Get, yerbə. Sən get, yerbə get. Orada qalın, sən deyirsən. Nə yaxşı qızsan sən, evə. Mən bunu bura. Elçin, o fikirlə gəlmişdiniz ki, sən yemək pişirəcəksən. İnandırım ki, biz bu verilişə dəvət alanda... Biz bu verilişə dəvət alanda mən biləndə ki, Asiya ilə biz ikimiz bu verilişdə olabilir. Asiya mədəzi, nə olar, sən pişir də yeməyi, sən pişir. Mən vaxtım olmadığına görə mən bunu bilmirəm. Dedim, mənə yaxşı, gəldik bura və sağ olun ki, gözəl sürpriz elədiniz. Mənim üçün doğrudan ağımda yox idi o fikir, yox idi. Çünki bizim verilişdə qaydalar belədir ki, əgər xanımlarla və ələr birliyi də gələ bilərsə, xanımlar heç zaman yemək pişirmirlər. Taxta ardadır sizdə. Allah Asiya anasından can sağlığı versin. Heç olmasa bu verilişdən sonra Asiyanın bəhanəsi olmayacaq. Mənə vaxtım yoxdur yeməyi pişirməyə. Aha, Asiya ümumiyyətlə evdə yemək lazım olanda kim pişirir biz? Hamısı anam pişirir mən. Vaxtım olmuyor amma... Anamın hansı yeməyi var ki, deyə bilərsən ki, anamın o yeməyindən yoxdur. Anamın... çox. Udqunaraq dedin ha, hansı... Dolma var. Hansı yemək var bu dəqiqə gözünün qabağından keçdi. Badımcan dolması. Yəni ondan daxtı pişirən... Yoxdur deyəndə ki, hər hənin özünə görə də, yəni ki... Yox, sənə görə də, əsas sənə görə... Çox dərtdir. Tam ürəklə, rahatlıqla deyə bilərsən ki, mənim anamın bu yeməyindən yoxdur da. Kələm dolması. Kələm dolması, aha. Mən qab lazım deyə, belə... Deyə orada. Nə əcəb örgənməm səni, Asiya? Örəmişəm, pişirə bilirəm. Dedim, bax, çatdırmıram deyənə, ona görə... Niyə? Çəkilişlər çox olur. Hə, vaxtım olmur, məşqim olur teatrda, tamaşalarım olur. Sonra... Rahatdır. Olmur da, çəkilişlər... Asiya, indiyə nə qədər hansı obrazın ürəyincə olmayıb? Amma məcbur onu canlandırmışsan. Olmuyub. Aha. Yox, mən bütün obrazlarımı sevdim. Bəs gözlədiyin obraz hansıdır? Əvvəl tezir başlayanda mən Giulietta... Romeo Giulietta-da Giulietta oynamaq istəyirdim. Bəs Romeo-nun kim olmasını istəyərdin? Romeo-nun? Romeo-nun var da. Elnur Kərimov Romeo oynayır, bizdə Mirzağa var. O Romeo oynayır. Onlar...
Romeo'nu oynayırlar. Oynayırlar. Aha. En yaxşısı Juliet'dan canlandırmalı. Hə, Juliet'dan da. Ay, sən başını qatır. Eşi, sən necə canın bir bala? Ürəyincə olmayan obrazın olub indiyə nə qədər? Yəni, ürəyimcə olmayan obraz olmayıb. Niyə? Çünki mən həmişə rejissorla otururuq, müzakirə edirik, danışırıq oradan buradan. Yəni, qərar verirəmsə, artıq bu mənim xoşuma gələn obrazı kimi ona qərar verirəm. Amma onları tam doğallığı ilə, tam özlüyü ilə necə lazımsa canlandırırsan və həqiqətən də inandırıcı olaraq. Yəni, çox zaman olur obrazların bəziləri, bəzi aktyorlarımız elə canlandırırlar ki, heç baxmaq istəmirsən. Təbii. Amma o reallığı yarada bilirsənsə, o reallığı ona ötürə bilirsənsə, onu özündə canlandıra bilirsənsə, aferin həqiqətən. Asiya, mətbəxlə bağlı bir çəkiliş olmayıb? Olub. Mən Qaynana serialında oynayanda orada mən elə bir, bütün gün mətbəxtə idi, amma bacarmırdım. Elə bir obraz idi. Obraz idi, yoxsa doğrudan bacarmırdı? Bütün gün gətirirdim yeməkləri ki, bir dəmə onun dadına baxın. Hamı da belə edirdi ki, yoxdur, biz zəhərlənərik. Yəni, elə bir şeydi, amma... Heç indiyə qədər yeməyində imtina eləyən olub? Mənim? Yox. İndi eləcəklər, bugün o həmin gündür. Bugün yüzləyiz alacaq, Famil Hüseynov bircə zəhərlənməsə yaxşıdır. Bircə bizim münsibimizi zəhərləmə. Amma mən deyim ki, bizim çox gözəl bir məhsulumuz da var. O məhsuldan da istifadə edə bilərsən. Praktik məhsuldur, Super Fresh-in məhsulları. Super Fresh-in çox ləzzətli tepsi böreğləri, mini böreğləri var ki, onlar rahatlıqla hazırlanır və o xırtıldayan kərə yağlı, kərə ətirli ləzzətlə qonaqlarınızın könlünü oxşaya bilərsiniz. Super Fresh-in hələ qat-qat xəmirləri var ki, nə az, nə çox düz 128 qatdan ibarətdir. İstədiyiniz börəkləri, yeməkləri rahatlıqla ondan hazırlaya bilərsiniz. Mənim ən çox sevdiyim bir peraşki var ki, ona daha çox şirvan kutabı deyirlər. Şirvan kutabını mən məhz Super Fresh-in xəmiri ilə hazırladım və çox gözəl də alındı. Oradakı qat-qatlar, oradakı incəlik bambaşqa ləzzət gətirirdi. Təşəkkürlər bizim baş sponsorumuz Super Fresh-ə. Təşəkkürlər Nur Çörəyə. Nur Çörəyə tam təbii acıtma texnologiyasından istifadə edir və yoğrulma üçün nəzərdə tutulmuş unun 70%-ni öncədən acıtdır ki, bu da öz növbəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Bu da çörəyin keyfiyyətini qoruyub saxlayır və daha da keyfiyyətini artırır. Təşəkkürlər Nur Çörəyə. Təşəkkürlər Qaracaya. 8 martda xanımlara nə hədiyə edəcəyinizi düşünürsünüz? Artıq bunu düşünməyinizə ehtiyac qalmadı. Belə ki, 8 martda özəl olaraq qənd qabı, yağ qabı və salfetka qabı 19 manat 90 qəpik, bal qabı, konfet qabı 29 manat 90 qəpik, tort qabı isə cəmi 39 manat 90 qəpiyədir. Və üstəlik, bütün məhsulları 8% indirim var. Qaraca paylaşacağımız çox şey var. Təşəkkürlər Oba Market-ə. 11-21 basmati standartına cavab verən və heç bir qarışığı olmayan Aləmşah düyləri Hindistanın Karnal vilayətində becərilir. Becərilən çəltik müasir texnologiyalarla təchiz olunmuş sitar zavodunda təmizlənir, ələnir və ölçülərə uyğun qruplaşdırılır. Hazır məhsullardan nümunələr götürülərək laboratoriyalarda keyfiyyəti və ölçüləri yoxlanılır. Bütün analizlər bitdikdən sonra məhsul qablaşdırılaraq ölkəmizə gətirilir. Təşəkkürlər Oba Market-ə ki, çünki bu məhsul Aləmşah düyləri yalnız və yalnız Oba Market-də satılır. Təşəkkürlər Fayda Tikiş Kampaniyasına. Cəlil bəy başda olmaqla bütün Fayda Tikiş Kampaniyasına təşəkkür edirəm. Mənim üçün hazırladığınız bax bu özəl uniformalar üçün. Təbii ki, bu dizaynları belə Gülə xanım sizə təşəkkürümü bildirirəm. Görürsən, bişib. Ümumiyyətlə, onu necə yoxlayırlar ki, bişib. Belə içi hələ bir pişmir. Mimoza salatından, toyuq salatından, hazırdan da evdə toyuq pişirməmsən. Ayşə, tez laf qoyuq. Yox, belə pişirmişəm, onu da belə, bilmirəm axı, böyəli batmır. Niyə batır da, yaxşıdır, deməli, bəkdir. Yoxsa yox. Mən gəl ki, bişib. Hər restoranın öz salatı olduğu üçün bu da Asiya salatı olsun. Bu da Asiya salatıdır, bəli. Heç Asiya mətbəxində görmədiyiniz bir salatı Asiya xanım özü hazırladı. Xoş gördük. Pişməyə baxır. Bir dəqiqə ərzində heç nəyə çatdı öpmədi. Demək olar ki, az ingredient götürdü və ona görə də vaxtı az oldu. Bax, orada
onun yerində olsaydınız, həmin o ingredientlərdən salat yox, yemək bişirə bilərdiniz? Vaxt dərəcəsinə görə, vaxt. Mən bayağı Günay xanımı üzr istəyirəm, söz istəyirəm. Günay xanımı belə təklif edərəm ki, onun vaxtı çox nədə itdi, o qaçıb gəlib buradan götürməyə. Birinci soyucuda nə lazımdır, onu götür. Onu götür. Sonra bu yana gəl. Burada buradakıları gec olsa da olar, amma ora lap yaxındır. Əslində ən düzgün siyasət bax odur ki, əvvəl soyucunu götürəsən, duzu götürəsən. Mən təklif elədim. İndi görək nə edəcəksən. Sonra tərəvəzləri götürəsən. Hazır olun Günay xanım. Vallahi bu günləri sizdə də oxşar ingredient var. Amma başqa bir şeydir. Meyvə də o da hə? Bəli. Fikrim ağlım o yolda, görəm o haralarda. Biri ona desin yarın, gözləri intizarda. Dözmür ürək buna, inan ki yoxluğuna. Alışa bilmirəm artıq, gəl. Bu nə adətdir axı, illərdir naz eləyir. Ürəyim gecə gündüz, yalnız səni diləyir. Əlini qəlbimə qoy, səni istəyir. Axı sənə, axı sənə, mən sənə neyləmişəm. Axı sənə neynəmişik ki, bizim başımıza belə oyun gətirir. Sağla doğru da, Asib. Bu salat iki qab olmalıdı ya. İki? İki baş qab olmalıdı, bəli. Niyə? Yəni hələ bu salatın özünü iki hissəyə bölmüyorlar. Asib, Asib, tez elə. Heç onu tez bazar edə bilərsən. Əti, hə, niyə dedinəm? Asib, gəlim ora. Gəl. O zaman düyməni bas, gəl. Gəl Elçin, gəl. Elçin deyir, mənim əlimdə o nədir ki, iki dəqiqə onu necə lazımdırsa, didərəm də onu, didərəm, ha? Belə olar. Olar. Yox, başqa qabda. Deyə bu salat qabında. Bu qabda servis etmək olar. Salatın deyil ləqəm. Didərəm. Elçin, kimə görə dünyanı dağıdarsan? Anama görə. Ay, maşallah. Maşallah. Ananın adı nədir? Kifayət xanım. Kifayət xanımın əllərindən öpürük. Kifayət xanımı buradan salamlayırıq. Kifayət xanımın hansı yeməyi sənə görə dünyanın ən ləzzətlidir? Məlum məsələdir bütün yeməklər, amma daha şah yeməyi sənin üçün hansıdır? Mən deyim ki, yəni Allah bütün valideynləri qorusun. Allah heç kəsi valideynləri ilə, ailəsi ilə sınağa çəkməsin. Amin. Mən artıq yəni çox adam bilir bu mənim yaxın adamlarım. Mənim anamın səhhəti ilə bağlı 16-17 ildir ki, yataq xəstəsidir. Allah razı olsun. Amma uşaqlıq xatirələrində qaldığı bir şeydir ki, anam ən gözəl yeməkləri düzdür. Hər bir uşağın öz anası onun üçün əzizdir, amma anamın sozu, məsəl üçün, anamın üçbazı dolması, aş, plov belə deyək də. Dadına bax, gör, duzu var. Hamısı əlbəl. İnşallah, Kifayət xanım, Allah sizə şəfa versin, Allah sizə can sağlığı versin. Hər bir iş sözün əsr mənası Allahın əlindədir. İnşallah sağlamlığınız yerinə gəlsin və inşallah bizim verilişimizə elə Elçinlə birlikdə gələsiniz, burada yemək bişirəsiniz. İnşallah. Hə, artıq vaxtımız bitir. Son 10 saniyə. Qafa düzürük. 9, bəli, 8, 7, 6, 5, 4, 3, 2, 1, stop! Mən deyim, belə görüntü olaraq qəşən deyil. O zaman Asiya, bunu apar rəqiblər üçün, mən də onu aparım Münsif üçün. Gedir. Ya da burada çoxdur, bunu apar rəqiblər üçün, mən bunu aparım. Fildi yaxşı da isə amma. Doğrudan. Fildi qaşa indir. Rəng qatdı, bir qeyrətdi zat, yaşıl. Həqiqə, sən də tərifləyəcək sənə, Aysə. Görək toyuq pişir, əsas odur. Pişib. Duzu çoxdur. Yetəri qədər duz vurub. Vay, vay, vay. Famil Hüseynov minlərlə dad və qoxu yaddaşına malik olan unikal şef aşbazlardan biridir. Çox şirin, acı, ədviyyatlı və duzlu yeməyi sevmir. Kənar qoxuların ona mani olmaması üçün parfümdən az istifadə edir. Gördüyünüz kimi toyuq salatı. Baxanda görsənir ki, yağı həddindən artıq çoxdur.
Görüyor tadı nasıl? Bir de salatın özü pis değil. Doğrudan da yağçı ingredientler seçilir. Çok təəssüf ki, yağı həddindən artıq. Belə həmişə mətbəxin keçəndə əllərinizi yuyub keçirsiniz, ha? Aferin. Yəni, vasvasızız yoxsa? Yox, vasvası deyim, sadəcə təmizliyə olsun. Ha, təmizliyə başqa şeydir də. Yox, əlbəttə ki, istəyirsiniz, ingilizcəm orqanizmə gedir, yəni o təmiz olmalıdır. Güney, nə olsa bişirə bilərsən? O, artıq baxır, nə olacaq? Gəl o zaman bax. Bəlkə özünə çıxsan. 5, 4, 3, 2, 1... Ay, olsun, əla, əla, ən sevdiyim. Pişmiş. Ha, qara olsaydı bak ki. Sən dəyişim qara. Yox, olsun. Sağ ol, nəzərə aldım. Nə eləmək olar kişmişdən? Kişmişdən, indi vaxta görə, məsələn, çox şey eləmək olar. Aşda istifadə olunur, aş qarasında. Vaxta görə yox. Biz əvvəlcədən vaxt bilmirik. Vüqar Şəfiyev vaxtı verir yalnız sizin seçdiyiniz ingrediyentlərdən sonra. Tamam, salat. Kişmiş nə? Hə, olsun da meyvə salat eləmək olar. Yaxşı görə, indi salat üçün nələr lazımdır, onu bir dəqiqə ərzində yığmaq lazımdır. Tamam. Vaxt etdi. Tamam. Var yoghurt, var yoghurt. Hansıdır yoghurt hanı? Yoghurt bazarda, bizdə yoghurt yox. Yoghurt, qatıq. Qatıq var. Ne katıq yedin? Allah! Yavaş, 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 yavaş. Aman, yıxılar. Meyve, alma. Heyva. Heyva, portakal, limon. Mən katıqdan sənə üçün bir qabı başa aldım. Limon. Portakal. Heyva yetti. Allah! Ne, ne? Patladı. Portakal, bir dəki limon. Olmaz, ikisi de birden. İkisi birden olmaz, bəli. Tuz yok. Tuz istiyor. Portakal da götür, sonra tuz istiyor. Tuz istiyor. Tuz. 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 Bilmirəm. Tuz harada? Tuz deyir orada. Hansıdır? Açıq. Şah. Bəli. Şah. Başka. Şah. 2, 1, vaxt bitti. Burayı da ne olmadın? Maşallah, maşallah, aktivliyə söz yoxdur ya. İndi nə qədər vaxt verir Vüqar Şəfiyev? Yaxşı da Vüqar. Doğrudan. Nə qədər? Nəzər aldı bir dəfə. Vay, vay, vay. Birinci dəfə yəyə vurdu, nəzər alsın. Mən bu qədər vaxt veriləcəyini inanmırdım. Yox, 4 dəqiqə çox azdır da. 4 dəqiqə vaxt verir. Yox da, 4 dəqiqə heç nə eləmək olmaz. İndi daha neyini, 4 dəqiqə cəmi deyir, vaxt verirəm. 4-dün qabağında bir var, diyorsun. Amma o 4 dəqiqənin üstünə də 12 gəlsin. 16 dəqiqə. O qədər. 16 dəqiqə. Bəli, 16 dəqiqə vaxt verir, 16 dəqiqə ərzində də salat tam hazır olmalıdır. Amma incə doğranmış, salatın doğranılmasına diqqət olmalıdır. Da bayaqki kimi elə edin ki, salata duz qatasız. Duza salat qatmıyorsunuz. Yaxşı. Yaxşı? Tamam. Vaxt getdi! Ay, maşallah, qoxdu mi? Təksəndi mi? Taxta aşağıda, o yanda. Mən də Vüqar üçün qəşən bir dənə çay süzüm. Çox sağ olun. Bir pür rəngi çay. Yox, Vüqar, sənə ilə döyürəm. Şəfiyev elə bilir ki, onun üçün çay süzürəm. Ona da süzündür. Adaş olduğuna görə. Vüqar, ümumiyyətlə, səhnə, mətbəx, bunlar bir-biri ilə necə uyğunlaşa bilər? Uyğunlaşma var. Yəni, mətbəxi səhnədə canlandırmaq mümkündür mü? Olar. Bəs niyə rejissorlar onu canlandırmır? Yox, biz də canlandırmışıq bizim teatrda. Belə bir tamaşa var. Hansı teatrda? Gənc tamaşaçılarda. Gənc tamaşaçılarda. Aha. Hansı teatr? Tamaşa. Tamaşa? Çox var elə tamaşa. Yəni, mətbəx teatr olan... Var, bu məsəl üçün, mən oynadığım tamaşa var. Martin McDonagh'ın trilogiyası. Aha. Yəni, orada mətbəx... Sadəcə olan mətbəxdə... Krantdan istifadə elədi, yəni ki, orada heç nə yulmur deyiləmirdi. Amma mətbəx qurulmuşdu, su da gəlirdi. Sadəcə adı var idi mətbəxin.
Hətta elə bil ki, evin içində mətbəxtə belə bir hissədə. Aha, Gənc Tamaşaçılar Teatrından bizim qonaqlarımız çox olub. Mən buradan bütün heyəti salamlayıram. Və məlumatım var, bəli, onların bir çox səhnələrində mətbəx mövzusu olur, toxunulur. Bəs Güney özü necə? Mətbəxə keçmək... Tumların çıxar. Bu tumu əladır ya. Mən bilirəm, xeyirlidir. Xeyirlidir. Hər bir dərdə dərman olmayacaq. Yox, bu onların çıxar. Sonra da götürürük, tamam. Hə, yiyəndə çıxardırıq. Əslində, mən meyvələr yiyəndə, başın sözünüzü kəsirəm, tumlarını çox xoşlayıram. Elə mən də xoşlayıram. Mən də xoşlayıram, əla olur. Xanımlar mətbəxtə olsa yaxşıdır, yoxsa bəylər? Məncə, əgər ailəlidirlərsə, kişinin, yəni, qadına kömək eləmək normal bir şeydir. Mən də razıyam. Məncə, olmalıdır. Yox, olmalıdır, yox. Niyə? Elə kişi özü keçməlidir mətbəxə. Kişi keçməlidir mətbəxə, bir kişi ki, evdə yumruğunu masanın üstünə vurub, deyə bilmirsə ki, ya, Azərbat mətbəxdəki bütün qazanları da hazırla, gəlib orada yemək pişirəcəm. Onu demirsə, o olmalıdır. Əsir kişi kimi, deməli ki, yeməklə özüm pişirəcəm, qablara toxunmursan, hamısını özüm yuram, hamısını özüm təmizləyirəm, evləri özüm yığışdıram, belə olmalıdır yoxsa? Yox, yox. Kişinin bir şeyləri var, qadının qadının, amma ki, haradasa, yəni indi elə şeylər var ki, onlara kömək olmalıdır ayaq. Bəli. Sən mənəcəm, doğrudan bacarmırsan. Valla, heç nə bacarmıram. Amma görürsünüz, bacarır. Portoğalı belə çıxardmağa yaxşı, haradan öyrənmirsən? Hə, sizin verilişdən. Hə? Sizin verilişdən. Yəni, yaxşı ki, verilişimiz var. Maşallah, maşallah. Düzdür, biraz əyri getdi. O, heç də. Biraz əyri çıxartdı, amma... Aferin də, çıxartdı da. Hə? Güneyin qəşəng oynamağı var. Hə? Qəşəng... Güney taxtdan biraz qabağı var. Oxumağı var. Var. Çünki incəsənəti ümumiyyətlə çox-çox sevirəm. Hətta bir müddət Çində dərs demişəm, rəqsdən. Bir il orada yaşamışam. Aha. Və... Çin dilində bilirsən? Çox az. Mən də bilirəm. Soruşa bilərəm, adınız nədir? Neçiyədir, ərzaq? Bir dənə soruşa adınız. Nicin şın momincı? Cacıcağ, o bilmiyəm. Sizin adınız nədir? Aha, mən dedim, mənim adım Oqəkəmdir. Mənim orada adım Memey idi. Memey? Aha. Niyə? Onlar deyə bilmirlər, Güney. Bəli. Hamı götür, o suyu qarşıcaq ona. İndi hal-hazırda mən qab gətirəm. Bir dənə qəşən rəqs eləyə bilərsən. Hə, eləyə bilərəm. Yeməyimi qutarım. Vaxtı saxlayıram. Saxlayın. Yetər ki, sən rəqs elə, mən vaxtı saxlayıram. Tamam, saxlayın. Vaxtı saxlayırıq və Güneydən qəşən bir rəqs gəlir. Tamam, gəlsin. Doğrudan çox gözəl. 12 dəqiqə vaxt qalmışdı.
belə oyundan sonra bu vaxtı heç azaltmaq olar. Ya. O elə vaxt təzdən başlasın, bizim də bir hədiyəmiz olsun. Sağ olun. 16 dəqiqədən təzdən başlasın. Sağ olun, halaldır. Olmadı, yox da düz deyirəm. Qardaş, bizi də oynadı ardında, vaxtımızı artırmaqsın. Mən oynayam, mən oynamadım. Harada? Görürsən gözüm qabağında. Yox, balacaqdır da, böyük. Hə, harada öyrənmişsən bu rəqsləri, Güney? Sözün düzü, uşaqlıqdan gedirəm. Rəqsə. Həmişə anam protiv olub. Niyə? Sevmir. Rəqsi. Açığın deyim ki, əla oynadın. Çox gözəl rəqs elədin. Söz yox. Amma mən şəxsən xanımların bəy kimi rəqs etməsini bəyənmirəm, sevmirəm. Amma doğrudan çox gözəl oynadın ha. Yəni bəylər içi mən daxil bir çoxumuz belə rəqs edə bilmirik. Yəni səliqəli, o hərəkətlərin göstərilməsi, hərəkətləri hə, onun düzgün şəkildə təqdiməti var. Amma qadının xanım kimi oynaması başqadır. Mən də onun tərəfdarıyam. O tamam başqadır. Mən də sevirəm, amma neyləmək olar? Hər kəsənin içində bir bəylik də var da, bir kişilik olmalıdır, hə? Təşəkkürlərimiz var bizim həm də sponsorlarımıza. Təşəkkürlər bizim baş sponsorumuz Superfresh-ə. Superfresh-in ləziz mini börəkləri, ispanaqlı pendirli, qiymeli, pendirli və kartoflu pendirli olmaqla hər ağız dadına uyğundur. İçi bol işliyili, zeytinyağlı, incə xəmirli, xırtıldayan bu ləzzətli börəklər qısa zamanda hər kəsin yardımçısı olacaqdır. Səhər yeməyində, qəlinaltda qonaqlarınıza təqdim etdiyidə, çay süfrənizdə bu praktik və dadlı börəklər süfrənizi ləzzət məkanına çevirəcək. Ev yeməyi dadında Superfresh ləzzəti. Təşəkkürlər Superfresh-ə. Bəli, düyməciyi basıb götürə bilərsin. Başqa nələsi götürə bilərik? Yalnız bir ingredient. Hə, tamam. Təşəkkürlər Nur çörəyə. Nur çörək tam təbiidir və acıtma texnologiyasından istifadə edərək öz çörəklərini tam keyfiyyətli hazırlayır. Acıtma texnologiyasının ən böyük üstünlüklərindən biri də onun tərkibindəki şəkərin, zülalın, nişastanın parçalanmasıdır. Bunun nəticəsində 100 qram çörəyin enerji dəyəri 218-222 kilokaloriya bərabər olur. Təbii acıtma texnologiyası sayəsində süt turşusu, sirkə, alma, üzüm, kəhraba turşuları yaranır ki, bu turşuların sayəsində də çörək mədədə tez həzm olur. Gigiyenik standartlara cavab verən kağız paketlərdə qablaşdırılması çörəyin təravətli qalmasını təmin edir və daşınmasında müasir nəqliyyat vasitələrindən istifadə edilir və havalandırma sistemləri ilə də təmin olunur. Təşəkkürlər Nur Çörək. Nur Çörək yalnız sizin sağlamlığınızı düşünərək hazırlanır. Təşəkkür. Bizim Qaraca'ya, Qaraca 8 Mart'ta xanımlara nə hədiyə edəcəksiniz deyə düşünürsünüz? Artıq bunu düşünməyinizə ehtiyac qalmadı. Belə ki, 8 Mart'a özəl olaraq qənd qabı, yağ qabı və salfetqa qabı 19 manat 90 qəpik, bal qabı, konfet qabı 29 manat 90 qəpik, tort qabı isə 39 manat 90 qəpik və üstəlik bütün məhsullara 8% endirim. Qaraca, paylaşacağımız çox şey var. Təşəkkürlər Oba Market-ə. Oba Market-də gün ərzində istifadə edəcəyiniz 900-dən çox məhsullar var və bütün məhsullar məşhur brend markaların məhsullarıdır. Sadəcə olaraq Oba Market heç bir brend addan istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. İstehsalçı ilə istehlakçı arasında əlavə vasitələr olmadan məhsullar öz qiymətinə istehlakçılarda olur. Təşəkkürlər markaya yox, məhz keyfiyyətə üstünlük verən Oba Market-ə. Vaxt artırırdın, sən deyərdin oradan çıxmazdın, da mi? Olur da, hərdən də. Mən deyirdim sizə bir mahnıdan, rəqsdən. Sən bizə arxayın idin ki, biz öhdəsindən gələcəyik. Bunlara tərəddüd elədiyibə görə vaxt artırırsın. Mən arxayın idim ki, Asiya necə lazımdır qəşəyliyinə, göyərləri yolması, doğranılması. Sadəcə, deyir yeməyi duzda edən nə olur? Yeməyi duzda edən sevgilisini aşıq olur. Aşıq olur. Bəli. Vaxtımızın bitməsinə çox az qalıb. Doğrudan o Asiya mətbəxindən heç görülməmiş bir Asiya salatı idi. Ay, sağ ol. Bəs bu? Duzlu salat. Bu nə salatıdır? Bu nə olsun? Bəlkə gəlib bir dadına baxasam, Vüqar. Bahar gəlir də, inşallah qabaqdan. Düyməciyi bas, gəl. Gəl, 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 vaxtımız çox az qalıb. Tez, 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 tez. Vaxt bitir, iki servis qabına. Servis qabına. Tez ol, tez ol, tez ol. Nə oldu? Həm verir, Sümeli. Necədir? Duz da buru biraz. Buru? Ay Allah. Nədir, necədir?
Necə, necə? Mən bilərəm, o bilər. Mən bilərəm, o bilər. Necədir, dadında nə var, nə yoxdur? Sən can, nədir o? O bizə gələcək, o. Nəsə, qatıq dadı yəni bundan. Yaxşı da, qarışıbdır o. Yox, duz vurdum axı. Aaa, duz əvvəlcə ben vurup karıştırdım da. Daha ne yeni vurup da hoşu, vurdu da. Son, 10, bak, tamam olmuyor. 9, 8, 7, 6, 5, 4, 3, 2, 1, bak, tamamdır. Yuhuz. Gətirin, hə? Sən aparacaq. Gətirin. Özə aş gətirin. Aaa, bəli. Qəşən bir mirzəyinə. Gəlsin. Və yaxud da məhəli mirzəyinə. Ha, tamam. Xayiş edirəm. Ya, biz ədalətli adamıq, qardaş. Bildiyindən qəşən oxşayır. Yox, maşallah, qəşən edir, səliqəlidir, amma... Bir nəzərə almaq lazım, necə də... Bismillah, nə yedir, bismillah. Hər şey yaxşıdır, bu kişmiş. Kişmiş elədir ki, yerinə düşməyir. Fanil Hüseynov minlərlə dad və qoxu yaddaşına malik olan unikal şef aşbazlardan biridir. Çox şirin, acı, ədviyyatlı və duzlu yeməyi sevmir. Kənar qoxuların ona mane olmaması üçün parfümdən az istifadə edir. Gördüyünüz kimi bu da salatdır, əlbəttə ki. Amma birinci baxdığımız salatda yağı çox idi. Burada mən bilmirəm nə vurublar, indi dadına baxaq deyərəm. Alma, keşmiş, yoğurt. Doğranış əlbəttə ki, qəşən deyil. İngilizyətlər də mən deyərdim ki, düzgün seçimli. Keşmişlə alma doğrudan da yaxşıdır. Amma burada narın yeri yox idi, mənim fikrimizə. Famil bəy, xoş gördük. Başımı görə, necəsiz? Şükür Allaha. Bugün salatlar necə idi? Salatlar deyim də, hər kəsən özünə məxsus hazırlanıb. Əlbəttə ki, nöqsallar var. Deyilənə görə biri şorlu idi, biri də şirin idi. Şirinlik ola bilər, ona görə ki, meyvə var orada. Amma doğranış qaydası düzgün deyil. Bəs obisi necə şorlu idi? Yox, yağı həddindən artıq, çox idi. Yağı həddindən artıq. Bəs qalib gəlir. Qalib gəlir mən bu. 3, 2, 1. Təbriklər. Ağa Şəmliyə görə mən bu salatı seçdim. Gördüyünüz kimi bunun doğranışıdır. Mən gözləmirdim açıq, mən o bir salat gözləyəm. O birisi salat, salata oxşadıblar, amma salat deyil. Amma salat deyil. Salat deyil. Aydındır. Nur çörək, eviniz hər zaman ruzlu, bərəkətli olsun. Və çörək, sizi də çörək qoymuruq, amma oyunun bir qaydası var. Məqlublar, Günəy, sən yaxşı bilərsən. Oyunu neynə tərk edirlər? Oynamaqla? Yox, məqlublar oyunu turşu ilə tərk edirlər. Təşəkkürlər iştirakınıza görə, Fami bəy. Təşəkkürlər, çox sağ olun. Bəli, hətta Famil bəy də deyir ki... Anamızın yeməyindən yoxdur. Yox, anamın yeməyindən yoxdur. De, anamın yeməyindən yoxdur. O, anamın yeməyindən... Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz. Oradakı maraqlı anları qaçırmışsınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.